Tamam. Məncə artıq başlaya bilərik, çünki 10 dəqiqə işləyir və müəllimlərimizin çoxu artıq təlimimizə qoşulub. Səsim eşidilir? İlk öncə onu yoxlayaq, zəhmət olmasa. Bəli, eşidilir Fərdə xanım. Aha, çox sağ ol. Salam, axşamınız xeyir olsun əziz müəllimlər. İlk öncə hər birinizə təşəkkür edirəm ki, bugün dəyərli vaxtınızdan ayırıb bizim təlimimizə qoşulmusunuz. Təlim Gənc Xarici Dil Müəllimləri Birliyinin təşkilati dəstəyi ilə keçirilir və təlimçimiz Zeynəb xanım Məmmədovadır, Gənc Xarici Dil Müəllimləri Birliyinin Sumqayıt şəhəri üzrə koordinatoru. Mən isə Fərdə Ağayevayam, bugünkü görüşümüzün moderatoruyam, eyni zamanda Gənc Xarici Dil Müəllimləri Birliyinin Qəbələ rayonu üzrə koordinatoruyam. Bugün çox aktual mövzulardan biri olan Cambridge imtahanları haqqında danışacağıq. Günümüzün ən aktual imtahanlarından biridir və müəllimlər daim bizə sualla müraciət edirdilər ki, Cambridge imtahanları nədir, bu imtahanlar necə keçirilir, hansı tarixlərdə keçirilir və biz bu imtahanlara uşaqları necə hazırlaşdırmalıyıq. Məhz bütün bu suallara bugünkü görüşümüzdə ətraflı cavab tapacaqsınız. Təlimdən sonra əlavə sualınız olarsa, mütləq Zeynəb müəlliməyə müraciət edə bilərsiniz. Elə təlim vaxtı da hər hansı bir sual yaranarsa, ya chat hissədə zəhmət olmasa qeyd edin və yaxud əl qaldırıb soruşa da bilərsiniz. Çox sağ olun, vaxt itirmədən təlimimizə başlaya bilərik. Buyurun Zeynəb müəllimə. Axşamınız xeyir olsun əziz müəllimlər. Başda Xarici Dil Birliyinin rəhbəri Günay xanım və Fərdə xanım olmaqla hər bir müəllimi salamlayıram. Xoş gəlmisiniz deyirəm. Həqiqətən də Günay xanıma, Fərdə xanıma dəstəyinə görə təşəkkür edirəm ki, yəni bu şəraiti yaratdılar ki, biz də bilimimizin müəyyən bir hissəsini, məlumatı siz müəllimlərə ötürə bilək. İlk növbədə özümü tanıtmaq istəyərdim. Düzdür, Fərdə xanım vurğuladı. Mən Zeynəb Məmmədova, Sumqayıt şəhəri Əzəz Aslanov adına 22 saylı orta məktəbdə artıq 16 ildir ki, ingilis dili üzrə tədris eləyirəm, dərs deyirəm və həmçinin Gənc Xarici Dil Müəllimlər Birliyinin Sumqayıt üzrə koordinatoruyam. Hər bir ingilis dili müəllimində olduğu kimi, belə deyim, məndə də sertifikatlarıma gəlincə, yəni TOEFL, Cambridge sertifikatlarından əgər təlimi verirəmsə, sözsüz ki, Young Learners sertifikatları, TKT sertifikatları və həmçinin IELTS, TOEFL, o cümlədən Harvard diplomuna, belə deyim, sahibəm. Bugünkü mövzumuzu Fərdə xanım həqiqətən də vurğuladı ki, məhz niyə Cambridge imtahanları? Həqiqətən də Cambridge imtahanları demək olar ki, Bakı şəhərində, Respublikamızda artıq neçə ildir keçirilir. Amma təəssüflər olsun ki, hələ də bir çox müəllimlər, şagird, hətta valideynlər belə bu imtahanın nə kimi üstünlüklərindən, üstünlük olduqlarından, ümumiyyətlə bu imtahanın nə olduğundan məlumatsızdırlar. Və bugün də bu mövzunu seçməkdə məqsədimiz bir növ maariflənmə məqsədi daşıyır. İlk növbədə mən slaydı sizlə paylaşım, zəhmət olmasa bir dəqiqə. Müəllimlər, hamı ekranı görürmü? Zeynəb müəllimə, hardasa ilk açdığınızda ekran görünürdü, sonradan siz ekranı bağladınız, səhv etmirəmsə. Dəqiqə üzr istəyirəm, bir də paylaşım. Yenidən paylaşın, zəhmət olmasa. İlk açdığınızda ekran tam şəkildə görünürdü. Görünür indi Zeynəb müəllimə. Görünürmü? Bəli.
Aha. Niyə Cambridge imtahanı? Ümumiyyətlə, bildiyimiz kimi Cambridge Universiteti dünyanın ən prestijli universitetlərindən biridir, və bu universitetin tərkibində müxtəlif departamentlər var, və bu departamentlər hər biri bir sahəyə xidmət edir və bu departamentlərdən biri də məhz Cambridge Assessment English-dir, hansı ki, Cambridge imtahanlarının bütün strukturu bu departamentə aiddir. Və bu departament demək olar ki, yüzlərcə imtahan keçirdir, hansı ki, biz bu gün biz bu imtahanlar ətrafında daha ətraflı məlumat vermiş olacağıq. Buradan cədvəli görürsünüz yəqin ki, baxın, burada qeydiyyatda da mən aparmışam A1, A2, B1, B2, C1, C2. Əslində bizim əvvəlki dövrümüzdə özümüzün öyrəndiyimiz ingilis dilində, yəni beginners, pre-intermediate, intermediate, sadəcə Cambridge-də bunlar bu adlarla əvəzlənib. Bu slaydda isə biz Cambridge imtahanlarının növlərindən danışacağıq. Cambridge imtahanları aşağıdakı cədvəldə də mən qeyd eləmişəm. Young Learners English. Buna daxildir Starters, Movers və Flyers imtahanları. Hansı ki, Starters, Movers, Flyers imtahanları əhatə edir 6-12 yaş kateqoriyalı şagirdləri. Ondan sonra Starter, Movers, Flyers imtahanından sonra gəlir K-English test. Bu əhatə eləyir, daha doğrusu K-dir, PET, FCA-dir. Bunlar əhatə eləyir 12-18 yaş kateqoriyasında olan şagirdləri. Ondan sonra gəlir Certificate in Advanced English və Certificate Proficiency in English. Bunlar isə advanced səviyyədə olan sertifikatlardır, hansı ki, tələbələr, iş adamları belə bu imtahandan yararlana bilərlər. Və sonra hamımızın bildiyi IELTS imtahanlarıdır ki, bunlar artıq neçə ildir tələbələrin xaricdə təhsil almasına dəstək olur. Ümumiyyətlə, burada vurguladığım kimi Starter imtahanı Cambridge imtahanının ilk imtahanıdır, yəni şagirdin ilk addımıdır. Və ondan sonra Starter imtahanından sonra Movers və Flyers imtahanları başlayır. Hansı ki, bu imtahanlar həqiqətən də o qədər maraqlı, əyləncəli şəkildə olur ki, şagirdlər bu imtahanlara gedərkən mən hələ indiyə qədər elə bir şagird görməmişəm ki, yəni bu imtahana getmək istəməsin. Misal üçün, şagird normalda, misal üçün, Dövlət İmtahan Mərkəzinin verdiyi imtahanlarda uşaqlar həyəcanla gedir, amma bu imtahanlarda formatı o qədər rəngarəng, müxtəlif oyunlarla keçirilir ki, şagird yəni bu imtahanlara böyük həvəs göstərir və artıq ingilis dilini mərhələli şəkildə də öyrəndiyinə görə, belə deyim, gələcəkdə də uğur qazanmasına birbaşa şərait yaradır. Burada bir nüansı vurğulamaq istəyərdim. Əgər uşaq bu imtahanların qarşısında, K-PET, FC imtahanlarının qarşısında qeydiyyatdan keçərkən şagird for schools görürsə, bu demək ki, birbaşa məktəbliyə aiddir, yəni azyaşlı şagirdlərə şamil olunur. Əgər K-PET, FC imtahanlarının qarşısında for school yoxdursa, deməli bu imtahanlardan hətta tələbələr və iş adamları da öz beynəlxalq layihələri üçün bu imtahanlardan istifadə edə bilərlər. Amma yenə də deyirəm, nəzər yetirin, qeydiyyatdan keçərsən, yəni qarşısında for school varsa azyaşlılara aiddir, for school yoxdursa bu artıq tələbələrə və iş adamlarına şamil olunur. Növbəti slaydda isə biz sizə Cambridge imtahanlarının üstünlükləri, həqiqətən də Cambridge imtahanlarının üstünlüklərini mən deyərdim ki, saymaqla, yəni saat yarımlıq və yaxud da 1 saatlıq təlimə sığmaq mümkün deyil, amma qısaca məlumat verəcəm mən sizə. Deməli, bu təlim ilk növbədə beynəlxalq tanınma və qəbul. Yəni, beynəlxalq tanınma və qəbul nə deməkdir? Hətta Kanadanın, İngiltərənin elə universitetləri var ki, bu imtahanların nəticələri ilə uşaqları, yəni universitetlərə qəbulu prosesi baş verir. Nəyə görə? Çünki bu beynəlxalq dərəcədə şagirdlərin öz ingilis dili səviyyəsini ölçmək üçün verilən sertifikatdır. Yəni, misal üçün, uşaqlar və hal-hazırda Azərbaycan Respublikasında da sınaq imtahanlarına gedirlər və yaxud özlərini sınayırlar. Hətta mərkəzlər gəlir, sertifikat verirlər. Yəni, bu tutarlı sertifikat hesab olunmur. Xüsusilə xaricdə təhsil almaq istəyən şagirdlərə şamil olunur. Hansı ki, bu sertifikatlar şagirdin birbaşa sığortasıdır və onun şəxsi işinin içərisinə daxil olur və ömürlük şəxsi işin içərisində qalır və şagird xaricə təhsilə müraciət edəndə, hətta ADA Universitetinə belə müraciət edəndə, yəni artıq sənədlərin təqdimatında Cambridge imtahanları əgər şagirdin varsa 1-0 digər şagirddən öndə olduğunu göstərir.
Akademik və peşəkar imkanlar. Həqiqətən də bu sertifikatlar akademik və peşəkar imkanlar yaradır. Bayaq mən vurğuladım, çünki orada PET, FCA, CAA imtahanları, o imtahanlar yəni sırf iş adamlarına aiddir, tələbələrə aiddir ki, hansı ki bu sertifikatlar sayəsində onları göstərməklə artıq həmin o şirkət, həmin şəxsin hansı biliyə sahib olduğunu göstərir. Dil bacarıqlarının hərtərəfli qiymətləndirilməsi. Bəli, Cambridge imtahanlarında biz şagirdləri mərhələli şəkildə hazırladığımıza görə starterdən başlayaraq mover, sonra flyers imtahanlarına keçid edirik və bu imtahanların hər birində 4 section'ın, yəni 4 bölmənin 4'ü də özünü göstərmiş olur. Yəni şagird artıq 4 section'a hazırlaşarkən özünün zəif və güclü tərəflərini görür. Nəinki şagird, mən deyərdim valideyn də görür. Çünki hər bölmədən sonra, hər kitabı yekunlaşdırandan sonra valideyn öz övladını imtahana yönləndirir və bu imtahan nəticəsinə əsasən valideyn uşağının hər bölmə üzrə səviyyəsini müəyyənləşdirmiş olur. Misal üçün biz dil imtahanına girərkən uşaq imtahandan çıxır və yaxud da valideyndən soruşuruq ki, uşaq necə yazıb? Deyir 30-dan 25 sualı var. 25 sual düz oldu və yaxud da 28 sual düz oldu. Yəni burada artıq dilin belə imtahanında göstərilmir ki, misal üçün belə deyim də readingdən bu qədər yığdı, writingdən bu qədər yığdı, amma Cambridge imtahanlarında həqiqətən də bu format öz sözünü demiş olur. Etibarlılıq və obyektivlik. İmtahanlar tam şəkildə şəffaf keçirilir. Nəyə görə şəffaf keçirilir? Əgər ümumiyyətlə Azərbaycan Respublikası Təhsil Nazirliyi 25 sentyabr 2019-cu il tarixində Dövlət İmtahan Mərkəzinin Cambridge Universitetinin nəşriyyatı və qiymətləndirmə Cambridge Universitetinin Press Assessment qurumu ilə əməkdaşlığa başlayır və artıq 2020-ci ilin iyul ayından da respublikamızda Cambridge imtahanları rəsmi şəkildə Dövlət İmtahan Mərkəzi tərəfindən həyata keçirilir. Bura aiddir müəllimlərin imtahanı da, TKT imtahanları, Young Learners imtahanları və hətta Cambridge imtahanlarının özləri də şamil olunur bura. Ona görə də tam şəkildə şəffafdır. Nəticə imtahan burada olunur, amma nəticələr İngiltərəyə göndərilir və 2 aydan sonra nəticələr bizə göndərilir və həmin o nəticələr də sözsüz ki, valideynlərə təqdim olunur. Etibarlılıq nədir? Etibarlılıq bildiyiniz kimi IELTS və TOEFL imtahanları 2 il müddətə malikdir. 2 ildən sonra artıq öz müddətini itirmiş olur. Ancaq Cambridge imtahanlarının hər biri, yəni starter, movers, flyers, K, PET, FCA və digər imtahanlarının hər biri müddətsizdir. Bayaq mən danışığımda da vurğuladım ki, yəni bu sertifikatlar şagirdin şəxsi portfoliyasında qalır və misal üçün şagird var, birinci sinifdə oxuyur, imtahan verir starterdan və get-gedə mərhələ-mərhələ imtahanı verir. Valideyn fikirləşir ki, nəyə görə verməlidir ki, elə misal üçün movers imtahanını versin də və yaxud da flyers versin də və yaxud KET-i versin də. Misal üçün Cambridge imtahanının KET imtahanı mərhələsində belə bir struktur var. Əgər şagird digər imtahanları veribsə, starter, movers, flyers imtahanını veribsə, KET imtahanını verəndə artıq sertifikatda şagirdin digər imtahanda iştirakı da orada vurğulanır. Vurğulanmaqdan da əlavə, hətta o qədər gözəl bir sistemi var ki, KET imtahanı, yəni A2 səviyyəsində olan imtahandır. A2 səviyyəsində olan imtahanı verən tələbə hətta B1 imtahanı, B1 sertifikatını da qazana bilər. Bu da şagirdin, belə deyim, yüksək göstəricisindən asılıdır sözsüz ki. Hətta B1 imtahanına girib, yəni PET imtahanına girib, yəni B2 sertifikatını da ala bilər. Bu da yenə də şagirdin öz bilik səviyyəsindən asılıdır. Yəni Cambridge belə bir şəraiti də yaradır ki, valideyn 2 dəfə xərcə düşməsin. Yəni KET imtahanını verəndə A2 imtahanı verib B1-i ala bilər, B1 imtahanını verib B2 imtahan sertifikatını da əldə etmiş ola bilər. Keyfiyyətli tədrisə təkan verməsi. Cambridge tədrisi həqiqətən də keyfiyyətli tədrisə təkan verir. Niyə? Çünki şagird burada 4 bölmənin 4'ünü də mükəmməl şəkildə addımlı, pilləli şəkildə öyrənir. Yəni burada 4 section'un 4'ü də önə çıxır. Writingdə, readingdə hər biri addımlı şəkildə müəllim tərəfindən şagirdə öyrədilir. Növbəti slaydımıza gələk. İmtahan strukturu və məzmunu. Valideynləri və müəllimləri daha çox maraqlandıran həqiqətən də imtahan strukturu və məzmunu ilə bağlıdır.
Bayaq vurğuladığım kimi hər bir imtahanın bölmələri, bəli, oxuma, yazma, dinləmə, danışmadan ibarətdir. Amma nəzərinizə çatdırım ki, imtahan 2 gün olur. Yəni 2 gün nə deməkdir? Birinci gündə oxuma, yazma, dinləmə imtahanı keçirilir və növbəti gün danışma imtahanı olur. Yəni IELTS formatındadır. Sadəcə olaraq ola bilər danışma, oxuma, yazma imtahanından əvvəl olsun. Ola da bilər ki, birinci oxuma, yazma, dinləmə olsun və o səhərsi gün danışma imtahanı, speaking imtahanı götürülsün. Və imtahanın vaxtına gəlincə, danışma imtahanı səviyyələrə görə müddəti dəyişə bilir. Məsəl üçün, starter imtahanında speaking 1-2 dəqiqə çəkirsə, movers, flyers imtahanında bunun müddəti uzanır. Çünki burada artıq imtahanın formatı, imtahanın sual tipləri dəyişdiyinə görə artıq burada vaxt müddət də dəyişilir və 10 dəqiqəyə qədər, 15 dəqiqə, məsəl üçün FCA imtahanlarında 15 dəqiqəyə qədər hətta belə speaking imtahanları uzana bilir. İmtahanın formatı, düzdür, biz bugün burada yenə də deyirəm, mən bütün imtahan haqqında, yəni format haqqında ümumi, yəni qısa bir məlumat verirəm, yəni tam vaxtımız darlığı ilə əlaqədar. Sadəcə formatını deyə bilərəm ki, hər bir imtahanda, yəni oxuma da, yazma da, dinləmə də, danışma öz əksini tapır. Sual tipləri də hər bir səviyyə üçün fərqlidir. Yəni starter da fərqlidir, movers da fərqlidir, flyers da fərqlidir, KPET-də də fərqlidir imtahanlar. Ənənəvi dil imtahanları ilə müqayisə. Mən həqiqətən Cambridge imtahanlarını ənənəvi dil imtahanları ilə müqayisə edərkən onu vurğulamaq istərdim ki, misal üçün, abituriyent tələbəsidir və yaxud da abituriyent tələbəsinin hər hansı bir valideynidir, müraciət eləyir, Cambridge imtahanına hazırlaşmaq istəyir və biz uşağı check-up eləyirik və check-up eləyərkən görürük ki, uşağın qrammatikası müəyyən bir bazada inkişaf eləyib, amma digər reading, writing, listening, writing ümumiyyətlə danışılası əldə deyil həqiqətən də. Digər sectionlar isə demək olar ki, yəni aktiv deyil, yəni uşaq 0 dərəcəsindədir, hətta deyərdim. Amma Cambridge yəni metodikası ilə hazırlaşan tələbə artıq starter, yəni azyaşlı vaxtlarından hazırlaşdığına görə və bu strukturu yaxşı mənimsədiyi üçün artıq 11-ci sinifdə və yaxud IELTS və SAT proqramlarına hazırlaşarkən heç bir çətinlik çəkmədən həqiqətən də, yəni bu sadəcə söz və yaxud da söz yığmacağı deyil müəllimlər. Yəni heç bir əziyyət çəkmədən, yəni bu metodika o qədər mükəmməl öyrənirlər ki, yəni çox rahatçılıqla bütün sectionlarda imtahan verə bilərlər. Hətta mən indi movers imtahanının haqqında mən geniş məlumat verəcəm sizə. Misal üçün, Dövlət İmtahan Mərkəzinin bu il 9-cu siniflərə saldığı Make a Story hekayə qurun, bu belə deyim də tərtibatı Cambridge imtahanının siz təsəvvür eləyin, Movers Speaking-ində və K imtahanında, hətta Flyers imtahanında, yəni writing bölməsində artıq neçə illərdir ki, öz sözünü deyib. Amma hansı ki, Dövlət İmtahan Mərkəzinin Make a Story-ni artıq bu ildən belə deyim, test üsuluna gətirib də. Amma biz artıq neçə ildir demək olar ki, mən misal üçün artıq 16 ildir bunu tədris eləyirəmsə, Cambridge sözsüz ki, bunu neçə il bundan qabaq artıq formalaşdırıb və çox gözəl də həqiqətən də nəticəsi var. Çünki birbaşa uşağın nitqinə, necə deyim, dünya görüşünə, ondan sonra hər tərəfli ingilis dilini öyrənməsinə çox gözəl köməkliklər göstərir. Gələk hazırlıq və resurslara. Yəni müəllimlərin verdiyi suallardan həmişə mənə çox suallar verirlər ki, Zeynəb müəllimə, biz yəni bu resursları hardan tapa bilərik? Resursları hardan tapa bilərik? İlk növbədə təəssüflər olsun ki, həqiqətən də Azərbaycan Respublikasında yenə də deyirəm, Cambridge imtahanına müəyyən hələ yavaş-yavaş istəyirlər ki, yəni istər müəllimlər olsun, istər valideynlər olsun, həqiqətən də yavaş-yavaş artıq inanmağa başlayıblar və yaxud da müsbət təsirini görməyə başladıqlarına görə can atmağa başlayırlar və ona görə də bizdə hələ ki resurslar belə deyim çox da deyil, amma bacardığım qədər mən sizə bu barədə də kömək eləyəcəm. Yəni burada müəyyən bir qismini göstərmişəm, amma sonra şəxsi nömrəmə yazıb, yəni kimsə məlumat istəsə verə bilərəm.
Ən çox siz hardan məlumat tapa bilərsiniz? Cambridge-in rəsmi saytından və bir də yəni YouTube-da bu kitab bir nümunə kimi mən qoymuşam burada kitabı. Fun for Movers. Yəni bu sırf Cambridge-in Movers. Misal üçün burada Fun for Movers-ı mən qoymuşam, amma siz internetdə axtarış versəz Fun for Starters, Fun for Flyers, yəni bu artıq Young Learners-a aid olan bir materiallardır və oradan tapa bilərsiniz. İnternetdə hər birinin PDF-i var müəllimlər. Və ondan sonra keçir K və P-ə. K və P-in artıq materialı bu tam fərqlidir. Onu da yenə Cambridge-in rəsmi saytından götürə bilərsiniz. Belədə də K-yə Objective K-dən və yaxud Pet for Grammar, yəni o da digər kitablardır ki, onlardan istifadə edə bilərsiniz. Və Cambridge-in rəsmi saytında həqiqətən də kifayət qədər yəni reading, listening, writing üçün materiallar var. Və bu fonda gördüyünüz digər isə Mover Speaking kitabıdır. Yəni bu reklam xarakterli olmasın. Sadəcə olaraq mən artıq yenə də deyirəm 16 ildir bu işlə məşğulam deyənə kitab çatışmamazlığı olduğuna görə mən də artıq Mover Speaking kitabını çıxartmaq qərarına gəldim ki, tələbələr artıq rahat şəkildə bundan istifadə eləsinlər. Yəni bundan da yararlana bilərsiniz. Gələk növbəti Cambridge imtahanlarının təhsil və iş dünyasında rolu. Cambridge imtahanlarının təhsil və iş dünyasında mən deyərdim rolu böyükdür və təcrübəmə əsaslanaraq deyə bilərəm ki, yəni misal üçün tələbələr gəlir, xüsusilə biz xaricdə olan xaricə təhsillə bağlı belə deyim gedən tələbələrə bunları məsləhət veririk. Hətta Ad Universitetinin özünə bilirsiniz ki, Ad Universiteti sırf Cambridge istiqamətli bir tədris müəssisəsidir. Və burada biz uşaqlara artıq deyirik ki, yəni nə qədər çox sertifikatınız olsa, bu sizin təqaüd alma şansınızı 100% artırır. Və bu təqaüd alma şansında da Cambridge imtahanları, Cambridge sertifikatları çox mühüm rol oynayır. Çünki əgər uşağın tərcümeyi halında, əgər nə qədər çox sertifikat varsa, bu onun həmin universitetdən təqaüd alma şansını artırdığına görə biz bütün tələbələri, yəni mərhələli şəkildə bu Cambridge imtahanlarına yönləndiririk. Hətta elə tələbəmiz də var ki, misal üçün IELTS imtahanı verməyib, amma Proficiency imtahanı, yəni C1 imtahanı verib və onunla belə universitetə və yaxud da kolleclərə qəbul olublar. İşə götürənlər və korporasiyalar tərəfindən tanınma. Bəli, bu sertifikatlar xüsusilə C1 PET sertifikatları da, daha doğrusu FCA, ondan sonra gələn digər iki sertifikat Proficiency, bir də Advanced sertifikatları, bunlar da şirkətlər tərəfindən tanınır. Çünki nəyə görə? Çünki yenə də qeyd edirəm ki, bu sertifikatlar sırf ingilis dilini beynəlxalq dərəcədə ölçən sertifikatlardır və bayaq mən vurğuladım, İngiltərəyə gedir, nəticələr İngiltərədən gəlir və Cambridge Assessment-in özünün orada xüsusi rəsmi möhrü var. Yəni bu beynəlxalq sertifikatdır. Və karyera, əgər belə sertifikatlarımız da varsa, sözsüz ki, hətta bəzi özəl, bu dəqiqə respublikamızda fəaliyyət göstərən özəl məktəblər var ki, o məktəblər belə, misal üçün TKT imtahanlarıdır, hansı ki, müəllimlər üçündür. Elə Young Learners-in özü də hansı ki, Starter Movers, Flyers imtahanlarının gedişatını orada öyrədir. O sertifikatlar varsa, mən bildiyim qədərilə özəl məktəblər belə daha elə müəllimlərə daha çox üstünlük verir və onların maaşında da belə artım görsənir. Keçək növbəti slaydımıza. Növbəti slaydımız imtahanın keçirilməsi və qeydiyyat prosesi. İmtahan Azərbaycan üçün imtahan hər il iki dəfə açıq elan olunur. Bunun biri noyabr ayındadır müəllimlər. Digəri isə iyul ayındadır. Artıq qeydiyyat yekunlaşıb. Mayın 20-si qeydiyyat yekunlaşdı. Və bu imtahanlara qeydiyyat necə aparılır? Biz öyrəşmişik həmişə hər şeyimizi, işimizi son məqama çatdıraq. Misal üçün, mayın 20-si isə 19-u valideynlər artıq ayılır ki, mən artıq qeydiyyatdan keçməliyəm, uşağımı qeydiyyat aparmalıyam, amma təəssüflər olsun ki, xeyr. Misal üçün, L-nın 3-ünə biz artıq uşaqlarımızı mayın 20-si üçün qeydiyyatdan keçirdik. Yəni, L-nın 3-ü imtahan olacaqsa, imtahanın qeydiyyatı ay yarım qabaqcadan və yaxud da bir ay qabaqcadan artıq aparılır və ödənişlər ödənilir. Ödənişlərə gəlincə, ödənişlər səviyyələrə görə qalxır. Misal üçün, baxın, bu il starter imtahanı 130 manat idi.
Ondan sonra Movers imtahanı səhv eləmirəmsə 140 manat idi, Flyers 150 manat idi. Sonra KET imtahanı 180 idi, PET imtahanı 190 idi. FCA artıq 350-250 manatdan yuxarı olan imtahanlardır. Yenə deyirəm, bunlar beynəlxalq olduğuna görə özünüz də bilirsiniz ki, yəni beynəlxalq standartlara cavab verdiyinə görə, yəni qiymət artımı belə ölçülür. İmtahan günü üçün tövsiyələr və ödənişlər. Ödənişlər həmişə mən deyirəm, əziz müəllimlər, inşallah gələcəkdə əgər belə bir imtahan hazırlaşdırsaz, əgər valideynlərə belə deyim, tövsiyələr versəz, yəni qeydiyyatı və ödənişləri son günə saxlamayın. Yəni nəyə görə? Çünki əgər 20 may qeydiyyat qoyulubsa, uşaq artıq 21-ci günü qeydiyyat olunursa, artıq Cambridge həmin uşağa 80 manat cərimə yazır. Və valideyn təhsil haqqından təhsil deyəndə, yəni imtahanın qiymətindən əlavə 80 manat da cəriməni ödəməlidir ki, uşağını imtahandan keçirə bilsin. Əgər valideyn etiraz edirsə, yox mən 80 manatı keçirmirəm, onda həmin uşaq artıq iyul ayı üçün imtahandan qalır və növbəti noyabr ayında açılır. Misal üçün, bu il noyabr ayında imtahan olmadı. Niyə COP29-la əlaqədar olaraq Cambridge bizə o şəraiti yaratmadı. Yəni biz onu bilmirik. Cambridge həqiqətən də noyabr ayında belə bir imtahanı açacaqmı, yoxsa açmayacaqmı? Və yaxud misal üçün biz belə deyim də, mən indi reklam xarakterli yenə deyirəm olmasın. Mənim özümün tədris mərkəzim var. Orada biz misal üçün uşaqları hazırlaşdırırıq. Bu il iyul ayında 50 nəfər uşağımız qeydiyyatdan keçdilər. Və həmin o valideynlərlə də qəti sürətdə danışıldı ki, yəni ödənişlər vaxtında ödənilsin. Çünki növbəti valideyn heç kim istəməz ki, 80 manat cibindən əlavə ödəniş versin. İnşallah gələcəkdə yəni belə hallarla qarşılaşmamaq üçün qeydiyyatı mütləq tez bir zamanda aparmaq lazımdır. Keçək növbəti slaytımıza. Növbəti slaytımızda sertifikatlardır. Müəllimlər, görürsünüzmü buradan? Yəni görünürmü Fərdə xanım? Bəli, görünür Zeynəb müəllimə. İstəsəz Aha. biraz yaxınlaşdıra bilərsiniz, amma müəllimlər özləri də ekranın üzərindən böyütmək vasitəsilə yaxından görür. Əla. Deməli, düzü mən tez-tez danışıram, gedirəm. Sualları lap axıra saxlamışam. Kiminsə sualı olsa, yəni sonda versin. Baxın, burada mən sertifikatları qoymuşam. 2 nümunə qoymuşam mən bura. Biri Movers imtahanının səhv eləmirəmsə sertifikatdır və digəri K imtahanının sertifikatıdır. Bax, sertifikatlar bizdə belə gəlir. Yəni bu nə deməkdir? Baxın, burada reading, listening, writing, speaking, readinglə writing bir yerdə verilib. Burada yəni bal sistemi deyil. Burada sadəcə 5-5-5 ulduzlu da belə deyim. Əgər uşaq buradan misal üçün bir sectiondan 5 dənə ulduz deyil, 4 dənə section, 4 dənə ulduz alırsa, bu da okey götürülür nisbən. Amma 2 artıq ulduz almaq bu uşağın həmin sahədə zəifliyini göstərir və yaxud 3 ulduz almaq onun artıq belə deyim, yenə də zəif olmasını göstərir. Amma 4-5 artıq 5 ümumiyyətlə 100%-lıq nəticədir, amma 2 yaxşı nəticə hesab olunmur, 3 də orta hesab eləyə bilərik. K imtahanı artıq deməli Young Learners English-in sertifikatların hər birində bu formatda olur. Yəni Starter, Movers, Flyers imtahanları bu formatda olur. Ancaq artıq K imtahanından K-dir, PET-dir, bunlar da artıq dəyişilir. Nəyə görə? Bayaq mən vurğuladım ki, K imtahanı verməklə şagird hətta IQ imtahanı da IQ imtahanını verməklə şagird B1 sertifikatını da qazanmış olur və yaxud B1 imtahanını verib, yəni PET imtahanını verib, şagird B2 imtahanını da, B2 sertifikatını da əldə etmiş ola bilər. Ona görə də bunların arasında fərqliliklər var. İnşallah növbəti illərdə sizin də tələbələrinizdən belə sertifikatlar gələr Allahın köməkliyi ilə. Keçək növbəti Movers-a. Bugün mən sizə daha çox Movers imtahanının speaking bölməsi haqqında məlumat verəcəm. Və sonda müəllimlərdən xahiş edəcəm ki, yəni formatını practice olaraq özləri belə deyim, yəni özləri danışsınlar. Sadəcə mən məlumat verim və sonra müraciətin müəllimləri olacaq. Baxın, deməli, Mover Speaking imtahanı 3 bölmədən ibarətdir. Daha doğrusu, əgər Introduce partı çıxsaq, bir də sondakı sualları çıxsaq, əsas 3 bölmə götürülür. Ümumiyyətlə, Introduce Yourself hər bir speakingdə əsas rol oynayır. Yəni, ilk növbədə şagird özünü təqdim eləməyi bacarmalıdır. Təqdimatdan sonra artıq deməli examiner olur imtahanda və bir də şagird olur. Examiner şagirdə şəkil qoyur qarşısına, belə 2 şəkil.
və şagirdə müraciət eləyir ki, birinci izahatını verir ki, yəni mən deyəcəm və mənim cümləmə uyğun olaraq sən ikinci şəkildəki cümləvi tamamlayacaqsan. Burada şagird artıq nəyə fikir verməlidir? Misal üçün, əgər şagird examiner deyirsə, misal üçün, in the first picture, the girl is not holding anything in her hand. Artıq examiner bunu dedisə, növbəti şəkildə şagird deyə bilməz ki, misal üçün, the teacher hasn't got any, for example, buttons in her, for example, t-shirt. Belə desə, artıq bu şagirdin balını çıxmış olur. Şagird examinerin cavabına uyğun ikinci şəkili tamamlamalıdır. Burada artıq şagird vurğulamalıdır ki, but in the second picture, the girl is holding something in her hand. Yəni, bu şəklə uyğun olaraq. Və bu artıq mover speakingin birinci speechidir. Keçirik ikinciyə. İkinci, bayaq dediyim kimi, Dövlət İmtahan Mərkəzi artıq bu il gətirib, amma Cambridge artıq bunu neçə illərdir ki, mover speaking imtahanına verir və bu Make a Story-də mənim kitabımdan olan bir fraqmentdir və burada görürsünüz ki, mən 2 dənə şəkil əlavə eləmişəm. Özünüz də bilirsiniz ki, yəni Azərbaycanda həqiqətən də yəni şagirdlərin speakingi demək olar ki, yaxşı dərəcədə deyil. Hələ writingini qoyuram bir tərəfə. Yəni bu da sırf mover speaking kitabı olduğuna görə mən belə bir format verdim ki, şagirdlər üçün rahat olsun. Yəni burada hər bir şəklin altından belə deyim, mən suallar yerləşdirdim ki, şagird bu sualları oxumaqla həm sualları cavablandırsın və cavablandırdığı təqdirdə artıq burada qrammatikasında, misal üçün, birinci cümlədə səhv eləmirəmsə qeyd eləmişəm ki, misal üçün, what is the boy doing və yaxud da how many people are there in the picture, artıq uşaq oradan cümləsini düzəldir ki, there are 3 people in the picture. Və bunu tamamlayandan sonra artıq uşaqda müəyyən bir fikir formalaşır və Make a Story hissəsində yenə də birinci şəkli həmişə examiner danışır və təsnifatla başlayır. Yəni examinerdə təsnifata verir və keçir artıq ikinci, üçüncü, dördüncü şəkli artıq tamamlaması şagirdə verilir. Və eyni qayda ilə DİM-in verdiyi qayda, yəni burada struktura, daha doğrusu bunun strukturu elə DİM-in strukturudur. Təsnifatla başlayırıq. Hekayəmiz ya indiki zaman ya da keçmiş zamanda olur və feelinglə də hekayəmizi tamamlayırıq. Yəni burada söz limiti yoxdur. 35 cümlədən ibarət olmalıdır, 35 sözdən ibarət olmalıdır, 1 dəqiqə olmalıdır, 2 dəqiqə olmalıdır. Yəni Cambridge-də elə bir limit qoyulmur şagirdə. Yəni sadəcə olaraq Cambridge-də xüsusilə Starter, Movers, Flyers imtahanlarında o limit yoxdur. Yəni şagirdə sərbəst şəkildə öz fikrini ifadə eləmək hüququ vaxtsız verilir, belə deyərdim. Və onu da nəzərinizə çatdırım ki, Starter, Movers imtahanlarında yəni şagird dindəki kimi deyir, yəni səhv eləsəm düzümü aparacaq, elə bir format yoxdur burada. Və sonuncu bu üçüncü format isə mover speakingin üçüncü formatı. Deməli, which picture is different and why? Şagird burada yəni görürsünüz ki, line-lar var və bu line-larda artıq bir şəklin fərqliliyini tapmalı və izahatını mütləq verməlidir. Yəni bu ballarda şagirdin yəni izahatını necə verməyindən, necə danışmağından asılıdır. Normalda yəni belə bir struktur var ki, danışarkən belə ifadə edirik ki, misal üçün, in the third line, the fourth picture is different because the first, yaxşı olardı ki, şagird sözləri öyrənsin. Yəni, məsələn, first, second, third deməsin. Artıq bu şagirdin bu sözləri bilməməsinə gətirib çıxardır və buna görə də speakingdə şagirdin balı aşağı düşmüş olur. Ona görə burada şagird belə vurğulamalıdır ki, in the third line, the fourth picture is different because square, triangle and star are shapes, but lamp isn't a shape. It is something for lightning. Yəni, belə bir cümlə qurmalıdır və ifadə eləməlidir. Bu da yenə də mənim öz kitabımdandır. Hansı ki, burada yenə də sözlər verilib və şagird bunları öyrənmək üçün və nəzərinizə çatdırım ki, yəni burada elə sözlər qoymuşam ki, şəkillər qoymuşam ki, sırf bunlar Cambridge-in özünün yəni rəsmi kitabında olan sözlərin şəkilləridir. Və sonuncu, dördüncü mərhələ isə bu mərhələ şagirdlərə, yəni examiner tərəfindən suallar verilir. Bu ailədən də ola bilər, təhsili ilə də bağlı ola bilər və yaxud arzu istəkləri ilə bağlı, gələcək nə bilim arzuları ilə bağlı. Yəni o baxır suala.
Yəni bunu da yenə də sözsüz ki, siz bu proqramla uşağı hazırlaşdırmaq istəyirsinizsə, sözsüz ki, uşaq artıq imtahana gedərkən tam şəkildə verilən examinlərin suallarına tam şəkildə 100% cavab verməlidir. Misal üçün, give me information about your family artıq deyəndə şagird burada misal üçün bir cümlə verməməlidir ki, there are 4 people in my family. Bu artıq yenə də bal itkisidir. Şagird burada ətraflı toxunmalıdır. There are 4 people in my family, my mom, my dad, my mom's name, bla bla. Yəni artıq başlamalıdır geniş şəkildə məlumat verməyə. Yəni burada da bu sualları mən ona görə vermişəm ki, yəni bilirik ki, ümumiyyətlə şagirdlərimiz bizim qısa konkret. Okay, I have 5 people in my family. Yəni belə olmaz. Başa salmaq lazımdır ki, uşağa daha ətraflı, daha geniş məlumat verilsin. İndi mən istəyərdim müəllimlərə müraciət edeyim. Biz birinci, ikinci, üçüncü strukturdan bir practice eləyək, əgər uyğundursa Fərdə xanım. Bəli, bəli, əlbəttə, uyğun. Uyğundurmu? Zəhmət olmasa xahiş eləsəm, müəllimlər belə aça bilərlərmi? Yəni hansı müəllimin adını desəm mən kameraların biz vizual olaraq görərdik, yəni. Ümumiyyətlə, sonda Çox indidən deyim, istəyərdim, yəni əgər kimsə uyğun deyilsə, indidən hazırlaşsın. Bir son olaraq biz həm şəkildə götürəcəyik, həm də müəllimlərin sualı varsa Zeynəb müəllimə, mən çox xahiş edirəm, chat hissədə də yazsınlar ki, sonradan unuda bilərlər. Və indi də interaktiv hissəyə keçdiyimiz üçün mütləqdir ki, daha aktiv bəli, çox olsunlar və istəyərdim həqiqətən də kameraları açsınlar. müəllimlərin üzlərini də görək. Burada misal üçün, bax mən istəyərdim burada Pərvin Eni var yazılıb. O müəllimdən misal üçün 2 nəfər götürək də, biri examiner olsun, biri də olsun misal üçün Aytac Abdullayeva. Eləyərdim o müəllimlər hər ikisi mikrofonun və kamerasını açsın əgər uyğundursa. Və yaxud əgər belə deyim, utanırlarsa, kompleksləri varsa, yəni əlini qaldıran müəllimə müraciət edə bilərik. Bəli, bəlkə könüllü şəkildə kim iştirak eləmək istəyirsə, əl qaldırsın və iştirak adı orada adı qeyd olundu, o müəllim. Əla və səhv etmirəmsə Ağasif Qasımov olmalıdır, səhv etmirəmsə. Və bir müəllim də olsa lap gözəl olardı. Müəllimlər ürəkli olun. SA. Əla. Mümkündürsə kameranı da aça bilərdikmi müəllimlər? Fərdə xanım, siz məni görə bilirsiniz, yoxsa şeir elədiyim üçün görə bilmirsiniz? Səsinizi eşitmirəm, Fərdə xanım, mute-dasınız. Üzürlüsən, ekran da tam şəkildə görünür, sizdə də görüntü, özünüz də görürük. Sadəcə əl qaldıran müəllimlər mikrofonu, ən azı mikrofonu açın, biz sizin səsinizi eşidək. Mikrofonunuzu açın, zəhmət olmasa tamamdır, üzünüzü göstərmirsiniz, okey. Başlayaq. Müəllimlər eşidirsiniz? Bəli, Zeynəb müəllimə, səsiniz eşidilir. Tamamdır. Digər müəllimlər də zəhmət olmasa başlayaq. Misal üçün bir nəfər examiner olsun. Bu üzr istəyirəm, adlarınızı bir Ağasif Qasımlı, digəri Saadət. Misal üçün Ağasif Qasımlı examiner olsun. Digər Saadət Aslanova yəqin ki, o isə şagird qismində çıxış eləsin. Zəhmət olmasa birinci find the difference məlumat verərdiniz də. Bizdə danışır mı? Biz eşitmirik. müəllimlər qeyd eləyirlər ki, səs açılmır. Amma Tahir müəllim, zəhmət olmasa baxarsınız bizdə hansı problem var? Çünki biz müəllimlər mənə də yazıblar ki, deyəsən admin tərəfindən təmiz bağlanılıb. Amma mən rahatlıqla səsi aça bilirəm. Heç bir müəllim səsi aça bilmir. Aytac müəllimə səsi aça bilirsiniz, Nuranə müəllimə, Aytac müəllimə. Yenə yoxlayaq, zəhmət olmasın. Deyəsən heç kəsdə səs açıla bilmir. Heç kəsdə səs açılmır. Bir Tahir müəllimə Tahir müəllimə müraciət eləyim mən. Yaxşı, bilirsən.
Mən də deyirəm axı elə ola bilər müəllimlər danışmaz. Tahir müəllim səsi açana qədər əgər sualınız varsa, əziz müəllimlər, yəni chat bölməsində qeyd edeyim, mən cavablandırım. Deməli, yazmısınız kitabınızı Zeynəb həmən necə əldə edə bilərik? Kitab 28 mayda keçiddə satışda var. Oradan əldə edə bilərsiniz. Təəssüflər PDF-i yoxdur deyənə PDF-ini göndərə bilmirəm. Yoxsa böyük məmnuniyyətlə göndərərdim. Bu resurslar var. Bəli, bu resursların hər biri, yenə də deyirəm, Cambridge-in rəsmi saytından əldə edə bilərsiniz. Və yaxud elə xırdaca Google qeydiyyat aparsınız ki, Fun for Starters Reading, nə qədər materiallar gəlir. Fun for Start Movers, Listening, misal üçün nə qədər materiallar gəlir. Sual cavabı quracaq Zeynəb müəllimə. Aha, tamamdır. Bəli, Səadət müəllimə soruşur ki, Zeynəb müəllimə, sizin bayaq göstərdiyiniz formatdamı sual-cavab qoşacağıq? Bəli, eyni formatda olacaq. Bəli, eyni formatdadır. Tahir müəllim gələnə qədər mənim bir neçə sualım var Zeynəb müəllimə, zəhmət Buyurun. olmasa cavablandırardınız. Deməli, sualımın biri odur ki, bütün imtahanlar ödənişlidirmi? Yoxsa bəzən, bilmirəm, bəlkə bu şayədir, amma mən eşitmişəm ki, ödənişsiz əsaslarla da imtahan olur. Bir və yaxud iki Fərzə dəfə. xanım, təəssüflər Yoxsa olsun hamısı ki, ödənişlidirmi? bütün imtahanlar ödənişlidir. Yəni yenə də bu Cambridge-in imtahanıdır və beynəlxalq imtahan olduğuna görə, yəni bu imtahanlar ödənişlidir. Yəni heç bir imtahan da ödənişsiz hesab olunmur. Yəni elə bir məlumat da ola bilməz ki, əgər şagird gedir yüksək bal toplayırsa, müəyyən faizdə də endirim var. Xeyr. Yəni heç bir endirim də yoxdur. Əksinə günü-gündən də imtahanlar qalxır. Ona görə də valideynləri və müəllimlərə demək istəyərdim ki, bax keçən il starter imtahanı 120 manat idi, bu il amma qalxıb olub 130 manat. Keçən il Movers 140 idi, indi qalxıb olub 150 manat. Yəni hər il demək olar ki, 10 manat, 10 manat, 10 manat qaldırırlar. İndi bilmirəm, Cambridge qaldırır, Dövlət İmtahan Mərkəzi qaldırır. O müəmmalı bir məsələdir. Bizə verilən yəni budur. Biz də o standarta uyğun hərəkət edirik. Zeynəb müəllimə, növbəti sualım budur ki, hər hansı bir müəllim öz şagirdini imtahandan vasitəçisiz keçirə bilərmi? Yəni necə ki biz tutaq ki, qeydiyyatdan keçməliyik, DİM-də, digər imtahanlarda. Bu da həmin formatda olur, yoxsa mütləq biz əlaqələndirici bir kəs tapmalıyıq ki, o bizə imtahanların vaxtını Yox, desin? əlaqələndirici vaxt tapmağa ehtiyac yoxdur. Sadəcə Dövlət İmtahan Mərkəzinin özündə saytında yerləşdirilib, hər biri yerləşdirilib. İstər müəllimlər üçün olan imtahanlar, TKT imtahanları, istər Cambridge imtahanlarının hər birinin vaxtı, saatı, hətta ödənişinə qədər yazılır. Siz də orada da link göndərilir. Oradan sərbəst şəkildə qeydiyyatdan keçirsiniz. Sadəcə biz özümüz misal üçün mərkəz olaraq toplum şəkildə uşaqları qeydiyyatdan keçiririk. Yəni 50 nəfər, 60 nəfər. Onda artıq biz əziyyət çəkməyək deyənə koordinatordan əlaqə saxlayırıq. O artıq misal üçün iyul ayında imtahan yox idi. Əslində iyun ayındaydı. Sadəcə bizim mərkəzdən çox uşaq getdiyinə görə biz sağ olsun müraciət elədik və Cambridge bizə əlavə bir gün təyin elədi və biz uşaqlarımızı qeydiyyatdan keçirdə bildik. Yəni belə hallarda yaşana bilir. Bax, məsələ sualım o ətrafda idi ki, bəzən deyirlər ki, hansısa məktəbin daxilində, hansısa kursun daxilində imtahanlar keçirilir. Yəni bu sırf müəyyən bir məkanlar var imtahanı keçirməli, yoxsa necə? Onlar Fərdə xanım, o imtahanları misal MOOC imtahan kimi götürə bilərlər, trial imtahanları kimi. Yəni rəsmi Yoxlama. şəkildə, bəli, Rəsmi deyil. rəsmi şəkildə Respublikada iki nüansdır. Yəni biri Dövlət İmtahan Mərkəzidir, bir də AYTEK-dir. Misal üçün biz imtahan götürəndə AYTEK-lə götürürük. Nəyə görə? Çünki bizim onunla əməkdaşlığımız var və Cambridge Universiteti məhz bizim uşaqlarımızın gözəl nəticələrinə görə, misal üçün siz müəllimsiniz, özünüzün əgər indi müəllimlərə müraciət edirəm də burada, əgər mərkəziniz varsa, uşağınız varsa, misal üçün 30 nəfər, 40 nəfər, əslində siz mərkəz adından müraciət edirsəz, sizə müsbətdir. Niyə? Əgər uşaqlarınız gözəl nəticə versələr, sizə Cambridge Press
Assessment English tərəfindən birbaşa sizə sertifikat gəlir ki, siz həqiqətən də Qəbələdə filan mərkəz Cambridge hazırlıq mərkəzi hesab olunur. Yəni ona görə belə olan Çox sağ halda olun. siz öz mərkəziniz tərəfindən keçirsəz daha yəni yaxşı olar. Məqsədə uyğun olar. Bəli. Bir də Zeynəb müəllimə, sonuncu sualımı soruşum. Yəni müəllimlər ünvanlamışdı sualı. Bu imtahanların hər səviyyəsi üçün konkret söz bazası, konkret bir belə deyək də çərçivə varmı? Məsələn, Bəli. 100-ə yaxın sözü öyrənsən, məhz bu sözlərdən düşəcək. Bundan kənara çıxmayacaqdan Bayaq və s. mən dərs vəsaitlərini göstərdim. Orada movers, one for movers, one for starters, one for flyers. Yəni onun arxa hissəsində, o kitabın arxasında o sözlərin hər biri məsələn unitləri olaraq ayrılıb və hər unitdə olan sözlər orada öz əksini tapıb. Yəni starter imtahanında şagirdə o arxadakı sözlərdən başqa digər söz düşmür. Movers imtahanında da həmçinin, flyersda da həmçinin. Amma K-PET imtahanında artıq bəli, çıxma var. Necə çıxma var? Yəni artıq K-PET A2, B1 imtahanı olduğuna görə bu artıq şagirdin daha çox geniş söz bazasını önə çıxartmalıdır. Amma konkret starter, movers, flyers imtahanında şagirdin arxa fondakı, kitabın arxa fondakı sözlərindən kənara çıxma yoxdur. Burada bizə əlavə suallar veriblər Zeynəb müəllimə. İstəyirsiniz siz oxuyun, istəyirsiniz mən oxuyum. Bəli, fərqi yoxdur. İstəyirsiniz Onda oxuyun. istəyirsiniz oxuyun. Yaxşı, mən sualları sizə yönləndirim. Burada imtahana hazırlıqlar nə qədər müddət davam eləyir? Belə bir sual var. İmtahana hazırlıqlar müəllimlər baxır, belə deyim, şagirdin oxumasına, şagirdin mənimsənilməsinə. Çünki baxın, yenə də deyirəm, imtahan ödənişli olduğuna görə və az məbləğdə deyil. Ona görə əgər uşaqları imtahanlara yönləndirərkən diqqətli olmaq lazımdır. Yəni siz əmin olmalısınız ki, o uşaq gedəcək və o imtahandan 4 sectionun 4-ündən də 100 bal, ən aşağı 4 ulduz gətirəcək. Yəni 3-ü belə siz planlaşdırmırsınız. Yəni son dərəcədə diqqətli olmaq lazımdır. Amma yaxşı oxuyan uşaq üçün, misal üçün bir kitab, bir səviyyəni, misal üçün hardasa ay yarıma yekunlaşdırmaq olar. Amma tələbə var ki, misal üçün bir səviyyəni, misal üçün starteri 2 ayada, 3 ayada. Yəni yenə o tələbənin götürməyindən, tələbənin hazırlıq prosesindən asılıdır. Keçid balı var. Keçid balı bayaq Buyurun Zeynəb müəllimə. Keçid balı var deyəndə ki, yəni misal üçün bizdə konkret dində vurğulanır ki, şagird misal üçün 30-dan 25 yığmalıdır, 27 yığmalıdır. Cambridge-də belə bir struktur yoxdur. Cambridge-də yenə də deyirəm, ulduz formatındadır. Burada uşaqlar, hər bir uşaq sertifikat alır. Sadəcə uşaq aldığı sertifikatda hansı sectiondan zəif olduğunu yəni görür və başlayır, misal üçün onun üzərində daha çox çalışmağa. İstəsə, misal üçün, uşaq görsə ki, flyersdan az bir nəticə toplayıb, növbəti imtahanda flyersdan təzdən verib, həmin sectiondan öz qiymətini qaldıra bilər. Hətta bilmirəm, məlumatlısınız ya yox, IELTS imtahanı artıq 2 ildir ki, əvvəl yox idi, misal üçün, IELTS TOEFL imtahanlarında, amma sağ olsunlar, 2 ildir ki, artıq bu formatı çıxardıblar ki, yəni, əgər mən girirəm IELTS imtahanına, görürəm ki, tutalım, writingdən mənim nəticəm 5-5 gəlib, mən sırf writingə ödənişimi ödəyirəm və writingdən imtahan verirəm. Və yaxud görürəmsə, mən listeningdən az bal toplamışam, 5-5, təkrar yenə ancaq listeningin ödənişini eləmək şərti ilə imtahan verirəm. Yəni, bu da həqiqətən də şagirdlərə müsbət yöndən təsir göstərir ki, şagird bir də bütün platanı yəni, ödəyib imtahan vermir, yəni bir sectionun ödənişini eləyib imtahan vermiş olur. Yəni, keçid balı yoxdur Cambridge-də. Cambridge-də sadəcə olaraq uşağın zəif və müsbət və mənfi cəhətlərini özündə əks etdirən balları görür ki, onun üzərində də çalışmağa doğru gedir. Növbəti sualımız Burada bir maraqlı sual var. Buyurun. Orada sualın biri yaddan arada qaldı. Zeynəb müəllimə, əslində çox gözəl sualdır. Mən sualın formatını deyim. Soruşulur ki, şagird 9-cu sinifdə oxuyur. 9-cu sinifdə oxuyan şagird hansı imtahanı verməlidir? Mən əslində belə düşünürəm də. Tutaq ki, 9-cu sinifdə oxuyan bir şagird ən başdan mı başlanmalıdır, yoxsa onda o baza varsa artıq o səviyyəyə uyğun imtahan verə bilər? Çox gözəl bir sualdır. Fərdə xanım, çox gözəl bir sualdır. O sualı verən, təşəkkür edirəm mənə.
Yəni baxın, valideyn gəlir, uşağı gətirir, biz check-up eləyirik və check-upda müəyyən olur ki, okey, uşaq 10-cu sinifdə, amma nə olsun 10-cu sinifdə? Uşağın ümumiyyətlə ingilis dilində qrammatikadan başqa demək olar ki, bazası yoxdur. Evet. Sözsüz ki, biz bu uşağa 10-cu sinifdirsə, bunun olur səhv eləmirəmsə, yəqin ki, bir 14-15 yaşıdır, düzdürmü? Yoxsa səhv Bəli, dedim? bəli. Yo, 14-15, düzdür, düzdür. 14-15 yaş da bizdə IQ səviyyəsidir, yəni Ket-Pet səviyyəsidir. Amma bu uşağın əgər speaking-i, writing-i, listening-i yoxdursa, bu müəllim buna nətər Ketdən, Petdən keçə bilər? Ona görə avtomatik biz bunu nəinki starterdan Fərdə xanım, hətta beginnerdən hazırlaşdırırıq. Və hazırlaşdırdığımıza görə də Evet. mərhələ-mərhələ gətiririk. İnanıram sizə, bu Cambridge-in kitabları o qədər gözəldir ki, yəni 5 yaşında tədrisə başlayan şagird, yəni şagird də deyil, o 5 yaşında uşaq, belə deyim. Yəni o qədər gözəl mənimsəyir ki, yəni bu dili və o qədər maraqlıdır ki, artıq birinci dərsdən uşaq başlayır oynamağa, çalmağa, deyə getməyə sözsüz ki, bu da valideyni də, şagirdi də istər növbəti mərhələlərdə davamlı şəkildə gəlməyə və imtahanlara belə hazırlaşmağa cəhd edir. Ona görə də ilk növbədə check-up olunmalıdır. Hı Şagird hı. ilk növbədə check-up olunmalıdır. Əgər şagirdin beynəlxalq imtahan göstəricisi varsa, şagird gəlir, misal üçün deyir ki, mən starterdan imtahan vermişəm, mənim də beynəlxalq göstəricim budur, okeydir, əladır. Bu varsa, siz bəli, Movers'dan başlaya bilərsiniz. Əgər o yoxdursa, siz özünüz onu check-up eləyirsiniz, onun nəticəsini müəyyənləşdirirsiniz və tədrisinizi ona görə müəyyənləşmiş, yəni aparmış olursunuz. Zeynəb müəllimə, onda belə deyək də, tutaq ki, 13-14 yaşlı bir şagirdin 5 və yaxud 6 yaşlarla bir imtahana girmək deyə, girə bilməz deyə bir limiti Bəli, yoxdur. Mümkün. xeyr, yoxdur, Bax, girə bilər. məncə. Bəli, misal Evet. üçün, belə bizim öz uşaqlarımızdan bu il bir 16 nəfər starter imtahanına qeydiyyatdan keçdi. Onların içərisində hətta 8-ci sinifdə, 9-cu sinifdə oxuyan tələbələrimiz də var. Biz əslində valideynlərə onu təklif elədik ki, istəyirsinizsə qalsın, birbaşa Movers'a versinlər. Dedilər, yox, getsinlər də özünü sınayırlar. Nə var ki burada? Hı hı. Yəni limit Ə, yoxdur orada. Bəli, Elə bir əlavə şey bir də yoxdur. sual. Bizdə belə bir Keç sual var. evet. İlk dəfə onu dedik. PET təlimi üçün 6 kitab var. Onlardan keçmək olar. 6 kitab var deyəndə başa düşmədim o sualı. Bir də şagird 6 kitab var. Yəni kitabın adını desəydiniz, yəni bilərdim, amma belə bilmədim. Bəlkə ümumilikdə yəqin 6 kitab fərqli, ya fərqli kitabları nəzərdə tuturlar, yoxsa məncə KET üçün ayrı səviyyəli ayrı-ayrı səviyyələr üzrə 6 dənə kitab olmaz. Yəqin ki, müxtəlif nəşrlərin 6 kitabı var. Yoxsa Ola bilər, ola dəqiq bilər. olmasa sualınızı dəqiqləşdirərdiniz. Bir də Bizdə Zeynəb müəllimə, məsələn, o bəli. verilən kitabı oxuduqda o bizə kifayət eləyirmi imtahana? Məsələn, Cambridge Bəli, bizə bir tonlu, material təqdim tonlu eləyir. şəkildə, bəli, Fərdə xanım. Yəni o imtahana rahat şəkildə sadəcə olaraq artıq misal üçün uşaqla o kitabı yekunlaşdırmısınız və imtahan hazırlıq prosesidir. Baxın, biz indi iyun ayında, 1 ay iyun ayında uşaqları sırf həmin imtahana kökləyirik və o Hı hı. halda biz uşaqlarla yalnız testin üzərində işləyirik. Bu halda Aha. müəllimin artıq kifayət qədər resursu olmalıdır ki, və o testin üzərində işləsin. Və bu resursları da yenə də deyirəm, özünüz də düzəldə bilərsiniz, internetdə də kifayət qədər resurslar var və yaxud necə deyim, Cambridge-in öz rəsmi saytından əldə eləyə bilərsiniz. Yəni kifayət qədərdir resurslar, həqiqətən də kifayət qədərdir, amma testin üzərində mütləq practice eləməlidir ki, şagird. Yəni nə qədər çox practice eləsə, o qədər də nəticəmiz gözəl olar. Aha. Burada KET imtahanı necə keçirilir? Speaking-i soruşuram. Yenə də deyirəm, təəssüflər olsun, hər biri haqqında məlumat verə bilmirəm. KET imtahanının speaking-i fərqlidir. Yəni çox fərqlidir. Burada artıq KET imtahanında da yenə də 3 strukturdur. İnşallah Fərdə xanım, gərək biz bu təlimi bölərdik. Yəni bir gün KET, bir gün PET. Yəni bu tam fərqlidir. Danışsam bu da bir saat bizim vaxtımızı almış olacaq. İmtahana hazırlıq nə qədər onu cavablandırdı? 160 manatdır müəllimə Cambridge saytından əldə etmişəm. Mən 2 modul üzrə imtahan vermişəm DİM-də. Bəli, TKT imtahanları, bəli. TKT imtahanlarını DİM-də də verə bilərsiniz. TKT imtahanları müəllimlər üçün olan imtahanlar çoxdur. Yəni hazırlaşdıranlar da çoxdur, imtahanlar da çoxdur. Yəni sırf dövlət imtahan mərkəzi, British School-da TKT imtahanını da verə bilərsiniz. Aytəkin özündə verə bilərsiniz, dövlət imtahan mərkəzində verə bilərsiniz. Yəni rahat özü hər birinin də qiyməti fərqlidir, yəni. KET imtahanının speaking onu dedik. Şagirdlərim deyir imtahan ballarımız gəlsin sonra o heç.
Zeynəb müəllimə, qeyd etdiniz ki, Cambridge sertifikatları Ada Universitetində tanınır və tələbənin təqaüdünə təsir edir. Bu təkcə Ada Universiteti üçün keçərlidirmi, yoxsa başqa universitetlərdə də Cambridge sertifikatları tanınırmı? Tələbənin təqaüdünə xeyr, Azərbaycan Respublikasında yalnız və yalnız Ada Universitetində tanınır. Nəyə görə? Çünki Ada Universiteti sırf Cambridge istiqamətli universitetdir və bilirsiniz ki, Ada Universitetinə qəbulda dövlət imtahan strukturundan əlavə, yəni SET, bir də IELTS, Duolingo, bir də TOEFL imtahanından da qəbul mümkündür. Bunun üçün də yəni Cambridge imtahanının sertifikatları tanınır. Yəni öz mənim təcrübəmə əsaslanaraq, yəni bacımın qızı hal-hazırda Ada Universitetində 1-ci kursda təhsil alır və onun da bütün sertifikatları yəni qaydasındaydı hər biri və biz artıq qeydiyyatı sənədləşmə prosesini aparanda ona da müraciət elədilər ki, sertifikatlarınız varmı? Bəli, biz də onları apardıq, sertifikatlarımızı göstərdik. Sadəcə olaraq orada sertifikatlardan əlavə bir nüansı da qaçırmayın ki, orada bal sistemi olduğuna görə, misal üçün SAT-də qoyulmuşdu 1250, amma IELTS-da 6-5, amma burada artıq sertifikatdan ötəsi balın üstünlüyü də mütləqdir. Yəni 1250 yox, 1400 olsa artıq təqaüd proqramına getmiş oluruq. Amma onu da vurğulayım, əziz müəllimlər, ola bilər şagird 1450 SAT-dən 7-5 IELTS-dan toplasın, amma sertifikatları yoxdursa ona təqaüd verilmir. Zeynəb müəllimə, çox təşəkkür edirəm sizə bir daha. Deməli, əziz müəllimlər, biz mikrofonları aktiv eləmişik, amma bir ricam olacaq sizdən. İlkin olaraq biz interaktiv hissəmizi, sınaq variantımızı həll eləyək, bayaq əllərini qaldıran müəllimlərlə. Daha sonra isə kimin əlavə sualı varsa, çox rica edirəm sizdən. Əl qaldırmaq şərti ilə əlinizi qaldırın, biz növbəli şəkildə hər birinizə söz verəcəyik. Zeynəb müəllimə, buyurun, interaktiv hissəyə bəli, keçid eləyək. Bəli, deməli Saadət Aslanova və kim qoşulmuşdu bizə? Pərvin, yox, 2 nəfər əlini qaldırmışdı, Fərdə xanım. Biri Saadət Aslanova idi. Səhv edirəmsə, bir də Ağı olmalı idi, ağa. Müəllimlər, zəhmət olmasa səs verərdiniz, mikrofonlar açılıb. Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, gözəl. Deməli, Saadət müəllimə, düzdürmü? Bəli, bəli. Və Saadət xanım, bir nəfər də zəhmət olmasa, misal üçün Ayan Nuriyeva götürək. Ayan Nuriyeva buradadırmı, müəllimə? Buradayım. Olsun. Deməli, başlayaq. Müəllimə, zəhmət olmasa find the difference verək Saadət müəlliməyə examiner, Ayan Nuriyeva da şagird qismində. Sadəcə olaraq belə interaktiv bir proses geçsin. Ayan müəllimə, başlayaq sizdən. Examiner rolunu siz oynayın, şagird rolunu Saadət müəllimə. Okay. In the first picture, there are 3 pictures on the wall. Saadət müəllimə. Okay, how can I answer this question? You have to say the difference. For example, in the first picture, there are 3 pictures on the wall. You have to say that in the second picture, there are 2 pictures in the wall, on the wall. 2 pictures in the wall. Bəli. On the wall. Burada artıq hətta olur həqiqətən də imtahanın gedişində şagird sualı başa düşmür və examinerə müraciət edir ki, mən necə danışmalıyam? Bu da artıq Əslində bu özü çox yaxşı bir şey. Əslində, yəni o interaktivlikdir də Zeynəb müəllimə. Yəni əlavə sualı verir ki, yoxsa bu minusdur şagird üçün? Yox, bu minusdur Fərdə xanım, birbaşa minusdur, bəli. Biz Azərbaycan müəllimləri amma sevinirik ki, uşaq danışa bilir, əlavə sual da verə bilir hətta. Orada əlavə sual olmur, orada müəllim vurğuladı ki, yəni mən burada necə cavab verməliyəm və yaxud nə deməliyəm. Artıq bu tələbəyə minusdur ki, tələbə artıq bilmir və yaxud speaking zəifdir və yaxud da listening zəifdir ki, bunu davamlı gətirə bilmir. Yəni bu nüansa fikir vermək lazımdır. Keçək ikinci bölümünə. Make a story bölümündə bir müəllimi götürək, bir müəllim zəhmət olmasa, müəllimlər, könüllər bizi qaldıranda. Biraz tez eləyək ki, tez də yekunlaşdıraq, çünki getmək istəyən müəllimlərimiz də var. Sadəcə mən özüm mən müəllimlərin adlarını görmürəm, Fərdə xanım, bəlkə siz çağırasınız. Müəllimlərin adını əslində əl qaldırılsa, biz əllərdən görərik. Sadəcə müəllimlər, mən baxın buradan görək əl qaldıran varmı?
Əl qaldır. Aha, Ayan Nuriyeva əl qaldırır. Aha. Müəllimlər əl qaldırsa biz rahatlıqla söz verərik. Buyurun ayağa. Teacher at the park. Yeah, make a story. I have to. Okay. No, second picture. Second picture. Make a story. Okay. For example, in the first picture, there is one. It is rainy and cloudy, windy weather. There is one dog at the park, and the two girls approach to the dog, and they take the dog with them, and they feed the dog at home. After hours, they sit on the sofa and they are looking at it. Okay, Ella. Story. Small Second story. Sure. Yes. Super Ayhan müəllimə təşəkkür edirik, minnətdarıq. Növbəti line-a keçək. Aha, xahiş edirəm müəllimlər biraz aktiv olaq. 31 müəllimimiz var. Biraz utanmayaq, çəkinməyək. Yəni ola bilər elə müəllim var ki, danışığında biraz çətinlik çəksin. Yəni hamımızda o proseslər gedir. Yəni utanmayın, çəkinməyin. Çox xahiş edirik. Səadət müəllimə əl qaldırıb. Səadət Aha, müəllimə. buyurun Səadət müəllimə. Which picture is different and why? In the first line, first picture is different because three of them are food, but first one is a bowl of string. Əla, super. Əsas odur ki, yəni müəllimlər strukturu bildiniz ki, bu mover speakingin strukturudur. Yəni speaking də belə olmalıdır. Yəni birinci, ikinci, üçüncü moduldur. Birinci modulda yenə də make a difference. İkinci modulda artıq İkinci modulda make a story və üçüncü modulda which picture is different and why. Aha. Bu qədər seminar iştirakçılarının suallarını cavablandırdıq. Mən artıq, yəni bu qədər. Deməli, Zeynəb müəllimə, mənim bir xahişim var idi. Yəni, kim ki iştirak eləyibsə, təlimdə kim iştirak eləyibsə, zəhmət olmasa, mən əlaqə nömrəsi qoyacağam şəxsimizə, ya Zeynəb müəllimənin şəxsinə. Zeynəb müəllimə, zəhmət olmasa əlaqə nömrənizi chat hissəyə yazın. Kim təlimdə iştirak eləyibsə, Zeynəb müəlliməyə müraciət eləsin. Biz təlimlə bağlı olan sertifikatları çatdıracağıq. Yəni, sertifikatlar 3-4 gün ərzində hər birinizə təqdim olunacaq. Və əlavə suallarınız da olarsa, mütləq Zeynəb müəllimənin şəxsinə yazın. Soruşun, çəkinməyin, nə suallar varsa. Bəli, chat hissəyə. Siz mənə deyin, mən yazıram Zeynəb müəllimə. Qeyd edeyim. Tapdım. 055 331 11 26. 331 11 26. Aha. Mən Zeynəb müəllimənin əlaqə nömrəsini yazdım, müəllimlər. Götürün nömrəsini zəhmət olmasa və nə əlavə sualınız varsa, soruşa bilərsiniz, ünvanlaya bilərsiniz və Gənc Xarici Dil Müəllimləri Birliyi olaraq, Gənc Xarici Dil Müəllimləri Birliyinin rəhbəri Günay xanımın adından da hər birinizə bir daha təşəkkür edirik. Nə zaman nə sualınız olarsa, həm bizim Facebook səhifələrimizi yaxından izləyin, həm WhatsApp səhifəmizi yaxından izləyin, eyni zamanda Instagramdan birliyimizin səhifəsini izləməyi unutmayın. Çünki hər zaman müəllimlərimiz üçün ən faydalı təlimlər hansılardırsa, həmin təlimlərlə qarşınızda olacaq və bu cür savadlı spikerlərimizlə birlikdə. Zeynəb müəllimə, mən sizə bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox maarifləndirici görüş üçün. Yenə də istəyirəm, bir söz deyə bilərəm. Suallarınız olarsa, zəhmət olmasa, təlimimizdən sonra hər biriniz suallarınızı Zeynəb müəlliməyə ünvanlaya bilərsiniz. Çox sağ olun. Mən söz deyə bilərəm. Buyurun, müəllimə. Axşamınız xeyir olsun bu arada. Çox sağ olun Zeynəb müəllimə, təşəkkür edirəm belə bir gözəl təlim üçün. Əslində mən də istəyirdim belə bir təlim olsun. Uşaqlara mən dərs keçirəm, abituriyentdir, magistraturada, ibtidasini və s. Valideynlər tərəfindən mənə də müraciət olunur ki, bəs Cambridge beynəlxalq imtahanlara hazırlaşdırdım. Yox, yəni qorxurdum. Hətta çox sağ olun ki, motivasiya verdiniz. Resurslarını da bölüşdünüz bizimlə. Təşəkkür edirəm. Siz sağ olun, qorxmayın, ürəkli olun. İnşallah ki, hamımızın işi uğurlu olsun. Fərdə xanım, sonda bir şəkil çəkdirə bilərikmi, yoxsa siz artıq screenshot elədiniz? Mən əslində screenshotlar dərsdən götürmüşəm, amma müəllimlərimizin əlbəttə ki, görüntüləri ilə götürsəydi daha yaxşı olardı. Yəni müəllimlər əgər uyğundursa, bir dənə foto üçün bir dənə şəkil screen eləyərdik, sonra sağollaşardıq. Kamera açılmır axı müəllimə.
Biz aktiv eləmişik, mikrofonları da aktiv eləmişik. Kameralar Aha, deaktivdir. bir dəqiqə mən açıram indi. Bir dəqiqə. Gəlin yoxlayaq. Kameralar aktif değil bende. İndi kameralarımız, Tahir müəllim buradasınız. Biz adətən təlimlər vaxtı kənar səslər olmasın deyə və yaxud təlimçimizə mane olmayaq deyə bütün sistemi bağlayırıq, daha sonra açırıq. Yəqin bayaqları mən xahiş elədim Tahir müəllimdən, yəqin ki yadımdan çıxıb. Tamam, eyb yoxdur Zeynəb müəllimə. Əsas odur, zapisimiz gedib. Tamamdır. Hı hı. Oldu. Çox sağ olun bir daha Fərdə Oldu. xanım. Siz Sizə də, sağ olun. müəllimlər sizə də dərin təşəkkürümü bildirirəm, minnətdarım. Tamam, təşəkkür. Sağ olun.